Bugün studiyamızın çox dəyərli qonaqlarımız var. Bəli, Azərbaycan teatrı Azərbaycan mədəniyyətinə töhfələr verməkdə davam edir. Elə onlardan biri də Azərbaycan Dövlət Akademik Musiqili Teatrının əməkdaşlarıdır. Çox gözəl töhfə ilə təbii ki mədəniyyətimizə yeniliklər qatmağı bacardılar. Studiyamızın qonaqları Akademik Musiqili Teatrın balet truppasının quruluşçu balet meistri, solisti, əməkdar artist Emin Əliyev və xalq artisti Bakı Xoreograf Akademiyasının prorektoru Təranə xanım Muradovadır. Sabahınız xeyir olsun, sabahınız xoş gəlmisiniz. Hər ikinizi salamlayıram. Bugün səhər çağında sizi görmək və xüsusilə ərsəyə gətirdiniz bu cür gözəl bir layihə ilə bağlı bugün studiyamıza gəlmisiniz. Söhbət Nizami Gəncəvi 880 layihəsindən gedir ki, Musiqili Teatrda öz töhfəsini verdi. Buyurun, Təranə xanım, başlayaq sizinlə. Çox sağ olun. Bilirsiniz ki, Azərbaycanda nizamiyyəli keçirilir və ümumi teatrlarda tamaşalar qurulur, layihələr göstərilir və mən dəvət aldım Akademik Musiqi Teatrının rəhbərliyindən Əli-Qismət müəllim Lalayevdan ki, biz də bir layihə çəkmək istəyirik və gözəl bir romansa, Üzeyir Qıcıbekovun romansına çox gözəl olduqca tarixə yazılan və ən dünyada şöhrəti tanımış biz oxuyan Müslim Ağamayevin ifası ilə gözəl romansa biz böyük bir büyük nəyə görə deyirəm? Bu musiqini dinləmək, bu sözləri eşitmək insanın elə bil ruhu yaşayır. İnsan elə bil Allahla nüsiyyəti olur, torpaqla nüsiyyəti olur, təbiyyətlə nüsiyyəti olur. Ona görə bu dəvəti alanda mən teatra gələndə fikirləşdik. Bilirsiniz ki, orada mütləq rejissorluq iş çox böyük idi və Cavid İmamverdiyev teatrın rejissorudur və onun ideyası, onun rejissorluğu bizi daha da eminlə ruhlandı və biz öz tərəfimdən təkliflər oldu ki, Emin sadəcə Nizami yox, Nasimi rolünü də oynayıb və bu xoreografiyanı quranda Emil elə is elədi bu quruluşu ki, baxmaq lazımdır ki, bu tamaşaçı baxsa və qeymət qoysa daha da yaxşı olardı. Daha sonra danışaq dostlar, necə bilirsiniz? Bəli, bəli, izləyək. Çox gözəl, biraz izləyək, sonra Emin bəylə davam edəcəyik. Azərbaycan mütəfəkkiri Nizami Gəncəvinin 880 illiyi ilə bağlı ölkəmizdə bir sıra tədbirlər keçirir, bir sıra layihələrə imza atılıb, amma bu öz möhtəşəmliyi ilə digərlərindən fərqlənir. Emin bəy, sizin üçün iki qat həyəcan idi yəqin ki, həm də dahi Nizami obrazını yaratmaq.
Çok sağ olun. Ben size çok teşekkürümü bildiririm ki bugün dünen təqdimat oldu. Bugün artık birinci verilişdi ki biz Mədəniyyət kanalında, ana kanalımızın Mədəniyyət kanalında. Bəli, her zaman olur. Bəli, bəli. Çok hoşdu bizlere de. Mən deyirdim ki, mən bu obraza çok biraz çetinliğiyle geldim. Mən bunu qeyd etmek istedim. Bu bir tərif değil. Tarana Hanım'a mən təşəkkürümü bildirim. Neden? Ona göre ki, mən Kafkas rəqqası və Azərbaycan rəqqası və müxtəlif rollarda Nəsimi obrazını yaratmışam. Qalib Əsgər, başqa-başqa obrazlar və Nizami Gəncəvi obrazı çox çətindir. Həlbəttə ki, onu o bir dahidir. Həm çətindir, həm məsuliyyətlidir. Və orada çox da belə bir, hansısa bir texnika rəqslər, rəqsinə əlaqədar bir şeyler ola bilməz. Ona görə Tarana xanım bütün məşqlərdə mənimlə iştirak edərkən hər bir zaman o obrazı məni, apardı və göstərdi o obrazı. Mən ona çox sonsuz təşəkkürümü bildirirəm. Çünki peşəkarla işləmək, bu layihənin elə uğurundan xəbər verir Tərana xanım. Demək istəyirəm ki, görürsüz burada kölgə teatrı, kölgə xüsusilə insanın diqqətini cəlb edir. Bəli, bəli, bəli. Emin istedadlı, çox istedadlı, amma burada aktyorluq daha da önəmli idi. Emin düz vurgulandı ki, Nizamini onu oynamak, rəqslə, bədənlə, hərəkətlə göstərmək çox çətin idi. Bəli. Çox çətin idi. Çox çətin idi. Mən ilk bir də öz təşəkkürümü bildirəm Akademik Musiqili Teatra, hər kəsə, bütün heyətə. Onlar hər bir zaman hansısa bir teatrda bir layihə olanda hər kəs səhnə arxasında işləyənlər, kostyumçular, qrim edənlər, hər kəs elə bir həvəslə yanaşırlar hər bir işə. Əlbəttə ki, bu nədən qaynaqlanır? Əlbəttə ki, Əli Qismət müəllimin xeyirxahlığından və sənətkara və sənətçilərə və insanlara onun qayğısından. Ona da çox təşəkkürümü bildirirəm. Və bu layihədə həm ideya müəllifiydi, həm bədii rəhbəridir layihənin. Cavid İmamverdiyev, Tarana xanım qeyd etdiyi kimi teatrımızın baş rejissorudur və həm bu layihənin də rejissorudur. Tarana xanım bu layihədə bu Nizami Gəncəvi obrazının və bu layihənin baletmestridir və mənə çox kömək oldu ki, mən o məsuliyyətli işi doğrudan da məncə uğurla mən tamaşaçılar əlbəttə daha onu düzgün vurğulayar. Düzgün qiymət qoyarlar. Qiymət qoyarlar. Ümumi orada görürsünüz ki, bütün onun poemaların, Leyli Məcnun, Yeddi Gözəldən, Xosrov və Şirin, ümumi poemaları göstərmək ki, Nizami necə yaradıb, necə orada, bilirsiniz, öz sevgisini, öz məhəbbətini, öz inamı, öz istidadını necə göstərmək bir 5 dəqiqəlik romansda çox çətin idi. Amma mən biləni Emin çox gözəl ifa elədi və o obrazı göstərə bildi. Bilirsiniz, Tərana xanım, əslində bir layihənin uğurlu olmağı üçün bütün nüanslar burada bir-birini tamamlayır. Peşəkarların bir araya toplanması, bunu biz deməliyik, peşəkarların bir araya toplanması. Əslində, layihəyə başlayarkən uğurdan danışmağa icazə verir. Mən istəyərdim, məşq proseslərindən danışaq. Nə qədər müddət proseslər getdi? Məşq prosesləri çox az. Mən deyim, Emin özü çox məşq eləyirdi. Nəyə görə? Siz bilirsiniz, pandemiyaya görə insanlar daha da formaya indi girirlər. Və Emin gündə səhərdən axşama can məşq eləyir. Baxmayaraq pandemiyaya da vaxtı Emin evdə də məşq eləyirdi. Teatrda da gəlirdi, səhərlər məşq eləyirdi. Belə ümumi bir yerdə məşqimiz çox deyirdi, 3-4 dəfə. Bilirsiniz, insan profesional olanda ondan məşq eləmək çox lazım deyir. Ondan 2-3 gün işləyirsən və o obrazı, istidadlı insandır. Dövlət rəqs ansamblinin solisti, neçə illər Azərbaycanı təmsil eləyən insanlar, onlarla işləmək belə çox çətin deyir. Amma ayrı bir ölkənin rəqsini ifa eləmək, ya obraza girmək insan o qədər istidadlı olmalıdır, o qədər tarixi bilməlidir.
o kadar o halkın medeniyetini bilmeliydi. Ya götürək Nizami. Yeniden Emine dedim ki, sən oxumalısan hamısını. Poemalarını oxumalısan. Necə yazıb, necə yaradıb. Ama Emin oxudu. Nizami kinoya baktı. Bilirsiniz ki, Muslim Ağamayev axırıncı çekilişdə. Muslim Ağamayev orada çekilirdi. Nizami obrazına Emin kitabdan da, məşqdən də, kinodan da o obraza girməliydi və yenidən onu oxumalıydı, bilməliydi və o obrazı o qədər hiss eləməliydi. Bilmiş, Nizamini oynamaq, heç kəs fikirləşmirdi ki, rəqsdən onu göstərmək olar. Amma biz elədik, mənə elə gəlir, bacardık. Yaradıcılıq sərhət tanımır, Tərənə xanım. Yaradıcılıq sərhət tanımır, siz o sərhətləri aşmağı bacardınız və bəli, fərqli bir şəkildə tamaşaçıları sevindirdiniz. Sensiz her nefes çektim heder yetti o saat sensiz. Akademiyasında Nizami'ye ait bir büyük bir tədbir olacak konsert. Siz bilirsiniz, teatrlarda her yerde tamaşalar göstərilib. Sadece Azerbaycan'da yok, dünyada qeyd olunub. Ve bizim minnettarıq Mədəniyyət Nazirliyə ki, dəstək olur, həmişə iştirak edir. Mədəniyyət Nazirliyin işçiləri ve bilirsiniz, mədəniyyəti təmsil eləmək, onu yaşatmaq, onu davam eləmək, onu gələcək nəsilə köçürmək. Bıramışı, gələcək nəsil bilməlidir. Bu tarixdir, qalacaq, tamaşalarımız qalacaq, lahələr qalacaq, kitablar qalacaq, proqramlar qalacaq. Ki məhz onların vasitəsilə biz mədəniyyətimizi gələcək nəsillərə tanıdacağıq. Bunların hər biri əslində sizin mədəniyyətimizə verdiyiniz töhfələrdir. Bəli, bəli. Biz istəyərdik ki, gələcək nəsil tariximizi da yaxşı bilsin və mədəniyyət Azərbaycan üçün çox önəmlidir. Biz dəfələrlə o biri ölkələrdə bizim mədəniyyətimizi təmsil eləyəndə həmişə Azərbaycan ayaq üstə alqışlanıb. Biz zəngin xalqıq, biz güclü xalqıq. Baxmayaraq ki, axır günlər və bu illər biz çox çətinlik gördük, amma qalib gəldik. Mən ümid eləyirəm, bizim xalqımız ruhdan düşməyəcək. Tam əksinə, artıq daha böyük ruh yüksəkliyi ilə biz çalışırıq, istər mədəniyyət sahəsində, istər incəsənət sahəsində. Çünki illərlə gözlədiyimiz bir ağrımız var idi, Qarabağ ağrımız var idi. Yaratmaq üçün əslində bir o qədər həvəsli deyildi. Yeni yaradıcılıq uğurları var idi, amma sanki bir tərəfimiz sınıq idi, qırıq idi. Amma indi bütöv Azərbaycan naminə çalışırıq. Bugün nə gözəl ki, biz Qarabağımızla bağlı fərqli layihələrə imza atırıq. Belə inanıram ki, 2022-ci il bütün yaradıcı insanlar kimi sizin üçün də düşərli olacaq və yəqin ki, yeni layihələrin böyük əksəriyyəti Qarabağla bağlı olacaq. Bəli, bəli, bəli. Tərənə xanım, deməli, bizim Akademik Musiqili Teatrda bu yaxın zamanlarda, bu ayda premyera olacaq Qarabağ müharibəsi ilə əlaqədar, qara əskər anaları ilə əlaqədar bir nəfəs qədər yeni bir tamaşada premyeradır. Sonra başqa bir premyeralarımız da var, tamaşalar da var. Ona görə biz də çox xoş olardı ki, hər kəsi mədəniyyət kanalımızı, ana kanalı, hər kəs dəvətlidir bu yeni layihələrə və yeni tamaşalara. Əlbəttə ki, siz bir daha yeni layihələrdən dediniz. Demək olar ki, biz hər zaman mən düşünürəm ki, bunu edim artıq bir az, bəlkə başqa bir şeylər fikirləşim, bəlkə başqa bir şeylər, amma yenə də dayanmaq olmur, yenə də nəsə düşünürsən, nəsə yaratmaq lazımdır, işləmək lazımdır. Bunu, əlbəttə ki, biz sadəcə bunu özümüzü haradasa bir göstərmək kimi deyil. Yeni nəsil ki, rəqslə əlaqədər, rəqsdə gəlirlər peşəkar şəkildə, onlara bunlar qoy olsun ki, hər dəfə onlar da örnək olsun və dayanmasınlar və çalışsınlar və işləsinlər və peşəkar şəkildə rəqs sənətini, balet sənətini gözəl şəkildə insanlara bəxş eləsinlər. Təşəkkür edirik, Tərənə xanım. İnşallah bu torpaqlarda, İnşallah bizim mədəniyyətimiz Xarı Bülbül Festivalində biz böyük bir layihələrlə, böyük bir milli rəqslərimizlə
çıxış eləyəcək. Bizim planımızda da var. İnşallah tələbələrimizi də bu torpaqlara aparacaq ki, istiləsinlər mən oradan qaydanda. 30 il öncə orada olmuşam. 30 ildən sonra ora qaydanda. Mən yenidən nəfəs aldım. Yenidən dedim ki, Allah çox sağ ol ki, bizim torpaqlarımız qayıdıb. Ona görə mən istəyərdim ki, bu torpaqlarda böyük bir tədbirlər keçirilsin, böyük bir konsertlər keçirilsin və bizim xalqımız həmişə can sağlığı olsun, rahat nəfəs alsın və Allah da bizi qorusun. Təşəkkür edirik. Arzularınıza qoşuluruq. Yeni-yeni yaradıcılıq uğurları arzuluruq. Xatırladım ki, studiyamızın qonaqları Xalq artisti Tərənnə xanım Muradova, eyni zamanda əməkdar artist Emin Əliyev idi. Uğurlu layihə ilə bugün studiyamızın qonağı idilər. Minnətdarıq. Təşəkkür edirik.